İncəsənət Universitetində kinoşünaslıq fakültəsi var. Düzü bilmirəm nə vaxtdan fəaliyyət göstərir, çünki mən oranı bitirməmişəm, məlumatlı deyiləm. Amma uzun müddətdir fəaliyyət göstərir, çünki müəyyən həmkarlarım var ki, bəzi həmkarlarım oranı bitiriblər. Amma çox təəssüf ki, son illər parlaq bir kino tənqidçi və yaxud da kinoşünas yetişdirmədi. Mənə daha çox kino tənqidi sahəsi maraqlandırır, ona görə bundan danışacağam. Yəni, Kino İtifaqının kino yazar saytında gənc tənqidçilərin yazıları gedir. Falan. Amma mən o yazılara baxıram ki, yaxşıdır. Mən düşünürəm ki, onlar zaman-zaman artıq peşəkarlaşacaqlar. Yəni, bu elə bir sahədir ki, buna mütləq şəkildə təcrübə lazımdır. Amma onların yazılarını oxuyanda daha çox fikir verirəm ki, onlar filmin məzmununu təhlil edirlər. Daha çox buna fokuslanırlar. Bir filmin tənqidindən söhbət gedirsə, orada məzmundan başqa ssenari, rejissor işi, rəssam işi, operator işi, aktyor işi, bütün bunlar diqqət kəsilməli deyə düşünürəm. Bu mənada biraz axsaqlıq var. Nəzərə alsaq ki, mən təkcə yerli filmlərdən yox, həm də xarici filmlərdən yazıram. İndi xaricilərlə şəxsi münasibətim yoxdur. Hə, şəxsi simpatiyam, antipatiyam ola bilər o başqa. Amma söhbət bizim yerli filmlərdən gedirsə, ümumiyyətlə mənim hansı yaradıcı adamlarla ki konfliktim var, onların heç biri şəxsi müstəvidə baş verməyib. Yazılarıma görə məndən konfliktə giriblər, qəbul etməyiblər, bəyənməyiblər və s. ilaxır. Amma tutaq ki, hətta şəxsən tanımadığım adamlar, misal üçün aktyor, rejissor ola bilər ki, hansısa cəhətlərini tanımıram şəxsən, hansısa cəhətlərini görə sevmirəm. Biz insanıq da hər birimiz subyektiv baxırıq. Hər hansı sevmədiyim aktyor bir filmdə oynuyorsa və mən o filmdən yazıramsa, o aktyor ikinci, üçüncü plandadırsa və rola əhəmiyyətsizdirsə, mən yazmıram onunla. Çünki film tənqidinin özəlliklə də saytı yazırsansa, yəni ora yığcam bir şey yazmalısan da, hər detalı yazmaq üçün bir öhdəçiliyin yoxdur. Yəni belə bir qanun qayda da yox. Əgər mənim tutaq ki, sevmədiyim aktyor baş rolu oynayırsa, onda çalışıram ki, ədalətli olur. Mən düşünürəm ki, kino doğrudan da çox çətin sənətdir. Misal üçün, yazıcı mətnlə işləyir, rəssam fırçayla işləyir, amma rejissor həm burada rəssamlıq var, həm dramaturgiya var, ədəbi material var, həm musiqi var, həm səs var. Rejissor nə qədər güclü olmalıdır ki, istedad baxımından bunları bir araya gətirərək toplaya bilsin. Misal üçün, bu təkcə bizim kinoda deyil yeri gəlmişkən, dünya kinosunda da bu faktor var. Musiqi ilə əksəriyyəti işləyə bilmir. Bəzi rejissorlar buna görə çalışırlar ki, musiqidən imtina eləsinlər. Çünki musiqidən yersiz istifadə və yaxud uyğunsuz musiqi mütləq şəkildə həmin filmin belə deyək də, məzmununa, ideyasına, görüntüsünə xələl gəlir. Keyfiyyət göstəricilər burada çox şeydir, hər şeydir. Ola bilər ki, texniki baxımdan hansı film zəif ola bilər, nəsə orada səhv ola bilər. Mən o şeylərə heç vaxt fikir vermirəm. Mənim üçün önəmli odur rejissorun baxışı. Rejissor bunu necə həll edir, situasiyanı necə həll edir, aktyorla necə həll edir, təsvirə necə baxır, hadisəyə necə. Önəmli olan budur. Deməli, Rusiyada çalışan Radion İsmailov haqqında, onun filmləri haqqında bir yazı yazdım. Biraz onu araşdırdım, filmlərini çox izləməmişdim. Müəyyən filmləri var ki, Azərbaycanda çəkir, həm də prodüserdir. Bir cəhətini çox sevdim, onun entuziazmla dolu bir insan olduğunu gördüm və mənə elə gəlir ki, bizim kinomuzda əsas çatışmayan cəhət budur. Bütün sevgini, könlünü kinoya tam bağlamaq. Sevdiyim əsər soruşsanız dünya ədəbiyyatında mən iki əsərin adını çəkərəm. Uzun müddət dostu kitabım olub, Bulgakovun Ustad və Margarita və bir də Goethe'nin Faust əsəri. Amma daha çox üstünlük verirəm mən öz sahəmlə bağlı olan kitablara, təsviri incəsənətlə bağlı olan kitabları çox alıram. Səxavətlə pul xərcləyirəm, hədiyə də verirəm. Çünki mütləq şəkildə kinonun əsasında vizual sənət dayanır. Alıram, çalışıram ki, oxuyum və bir də bədii ədəbiyyatdan çox mənə maraqlıdır, belə deyək, tarixi, sosioloji əsərlər. Onu da hansı halda mən oxuyuram? Misal üçün, bir İsrail filmindən yazıram, müharibə mövzudur. Mən mütləq şəkildə, tutaq ki, İsrailin Livanla müharibəsi haqqında oxuyuram. Çünki onları yazımda istifadə etmirəm, ona ehtiyac yoxdur. Mövzuya hakim olmaq üçün oxuyuram. Bu mənə daha maraqlı gəlir bədii ədəbiyyatdan. Kinoda mövzular müxtəlif cürdür. Yaxşı təhlilçi olmaq üçün həm də biraz o spektri genişləndirməlisən deyə düşünürəm.